Bir kişinin 4 oğlu var idi. O oğlanlarını öyrətmək istəyirdi ki, heç nəyi tez mühakimə etməsinlər. Ona görə də o oğlanlarını bir-bir uzaqlıqda yerləşən armud ağacını müşahidə etməyə yolladı və beləcə səyahət başladı. Oğullardan hər biri fərqli vaxtlarda getməli idi. Birinci oğul oraya qışda getdi. İkincisi isə yaz fəslində getməli oldu. Atasının dediklərinə görə üçüncü oğul yayda getməli idi. Oğulların ən balacası isə payız fəslində getməli oldu. Onlar artıq gedib gələndən sonra atası onları bir yerə çağırdı və nə gördüklərini təsvir etmələrini istədi. Qış fəslində gedən oğul söylədi ki, ağaclar əsirdi, çirkin və ölü kimi görünürdülər. Yaz fəslində səyahətə çıxan oğul dedi ki, hər yer yaşıllığa bürünmüşdü, həyat çox ümid verici görünürdü. Üçüncü oğul söylədi ki, ağaclar tumurcuğa bürünmüşdü və qeyd etdi ki, həyatında belə gözəl bir şey görməyib. Ən balaca oğul isə söylədi ki, ağaclar meyvələr ilə doluydular və bu mənə həyat işqi gətirirdi. Ata isə öz növbəsində oğullarına dördünün də haqlı olduğunu söylədi. Amma siz ayrılıqda ağacın həyatındakı yalnız bir fəsli görürdünüz. Siz hər hansı bir ağacı və ya insanı sadəcə bir fəsillə dəyərləndirə bilməzsiniz. Əgər siz qış fəslində ağacdan imtina etsəniz, yazdakı və yaydakı gözəlliyi, payızdakı bəhrəni də görə bilməzsiniz. İmkan verməyin ki, bir fəsildəki ağrı, əzab və ya çirkinlik digər fəsillərdəki gözəlliyi, həyat eşqini məhv eləsin. Gündəlik həyatımızda da biz bəzən əsl həqiqəti bilmədən insanları mühakimə edirik. Biz bunu etməklə insanları incidə və münasibətləri poza bilərik. Ən yaxşısı isə mühakimə etməkdən öncə onları dinləmək və özümüzü onların yerinə qoymağı bacarmaqdır. Bu yolla biz onları da özümüzü də başa düşə bilərik.